Salam əziz izləyicilər. Bu gün mən sizə gördüyünüz odun doğrayan ştil drüjba varisində məlumat vermək istəyirəm. Yəni bu ştil drüjbada bir balaca problem var. Kalibratorunda. İlkincə dəyişdirəm ki, onu bir yoxulayım, sonra isə yəni, ətraflı məlumat verim, həm də təmirə başlayaq. Yəqin ki, aydın oldu yani. Problem nədir və hansı görə yani oqqalar çıxardı? Nə yəni, səbəb nədir bunun? İndi mən onu yani açıb sizə həm ə, təmizliyini həm də təqdim edəcəm və həm də ətraflı sizə məlumat verəcəm. Yəqin ki, sizə də maraqlı olar. Çox da videonu uzatmıram. Yenə yəni də keçirik əsas məsələyə. Deməli, yayın ki şin görsənir. Şində əyriliyi var. Burdan belə əyildi. Çəpin yağı yoxdur motorun içində. Deməli, ona görə də gördüyünüz kimi kötüy, köndələn kesir və bir də düzdür çox oboruda işlədirəm. Ona görə ki çəpte artıq dişlər yoxdur. Dişlər olmadığına görə məni gücdə boru verirəm ki, məcburi kəssin. Deməli bu stey drusvada düzdümən karbüratoru söktüm. Yığdım və bağlamağı yəni təqdim etmədim. Çox da video uzanmasın deyə. Deməli gördüyünüz kimi karbüratorda farsumka dilənən bir şey var, 2 ədəd. Həmin fars farsumka var, yəni bağlananda, yəni tıxananda zibillə hm belədir. Druzba, yəni bu dil problem yaradı. Yəni xod deyirsən, işdir. Sönür və xod deyirsən, işdir. Kötüə deyirsən, sönür. Bu dil problem varsa, yəni işdir Druzbalarda. Məs problemi, yəni karbüratördür. Alavazıda üstündəki Çinli karbüratördür. Yəni rodnoy deyil. Onda deyim sizə. Deməli, Çinlilər alıb taxanda Əbən bir sezon çəkir, yəni işləyir karbürator. Bir sezon keçdikdən sonra artıq yəni işləmir. Ola bilsin, yəni bir sezon sezondan artıq çəksin. Yəni onun bir sezon çəkməyin səbəbi ola bilsin siz bir sezon sezonda az işlətdiniz, ona görə yəni çox çəkdi. Ola bilsin çox işlətdiniz. Bir ay çəkmədi, yəni e, daha doğrusu bir il çəkmədi. Yəni bu diş şeylərdə yəni təqlidi var. Yedirim üstündəki Çin tayski karbüratördür. Gördüyünüz kimi karbüratoru təmizlədim, zibilni. Düzdür, o, elə zibil dikan yəni gözlə görmək mümkün deyildi, çünki farsunkanın içindədi. Həmin farsunkalar, yəni gördüyünüz kimi, briç vasitəsi ilə təmizlədim və artıq, yəni düzəldi. Bu, həm də Kitayski karbüratorlardır. Gördüyünüz kimi, işə salanda biraz qazda işdir. Yəni orijinal karbüratorlarda isə qazda işlənmir, tixidli, bu isə yəni qazda işdir. Yəqin ki, ona da fikir vermişsiniz. Gitaski karbüratörladım. Mümkün deyil TX-i də saxlamaq. Dəfələrlə mən yoxlamışam çünki Aborotda işlətir. Normaldır, yəni orijinal karbürator üstündə olanda, orijinal drujva olanda, qişa salanda TX-i dəyişdir, yəni təzə yumurta qoyan toyuq kimi qaqqıl deyir, belə deyək. Amma indi bunda isə belə bir şey yoxdur çünki yenə deyirəm, Gitaski karbüratördür. Ona görə də yəni bucür Aborotda işləyir. Yəqin ki aydın oldu, yəni sizdə də daha doğrusu sizin teknikanızda bu cür problem varsa o dursuz sönür ve o sönmür kötüye direyende sönürse demeli karbüratörde yani farsunkalar bağlanıp ansa yani farkı yok duymuyorsa farsunkalar bağlandı yani bu cür problem yaradır benzini çatdırmır ve gaz verende düz dövort değiştir kötüye direysen sönür böyle bir şeyle eli. Bu karbüratör yani tıkandısa Dərhavanı təmizləmək lazımdır. Yəqin ki, videoda fikir verdiniz, mən spritç vasitəsi ilə etdim. Bunu siz F2 karbürator yön dərmanla da edə bilərsiniz, o daha rahatdır. Mən də hələzə də olmadığına görə benzinlə, təmiz benzinlə karbüratoru yüdüm. Belə, yəqin ki, eldi oldu. Çox da videonu uzatmıram. Nəsə məlumatınız məndən, yəni informasiya götürmək istəsəniz, Instagram səhifəmdə təqib edib, yəni əsas nömrəsiz vasitəsilə cavablandırabilirəm. Instagram səhifəm də məs videonun altında var. Yəqin ki, adını oldu. Hələ ki bu qədər. Kanalda abunə olmağı unutmayın. İsmət olsa növbəti videoda görüşməyə 미dənə hələlik.